Salam. Mən Bakı Modern Təhsil Kompleksinin 8A1 sinif şagirdi Sən İskəndərli. Hal-hazırdakı vəziyyəti nəzərə alaraq bildirmək istəyirəm ki, biz təhsilimizi eyni qaydada, lakin onlayn sistemdə davam etdiririk. Dərslərimizi davamlı olaraq operativ və yüksək səviyyədə yerinə yetiririk. Bizə bu şəraiti yaratdığına görə başda Mina xanım olmaqla tüm müəllim heyətinə sonsuz təşəkkürümü bildirirəm. Dünyada hər şeyə dəyər vermək mümkündür. Lakin müəllim əməyinə isə əsla dəyər verilməz. Yaşasın Azərbaycan müəllimi. Salam, mən Bakı Modern Təhsil Kompleksinin 8-ci sinif şagirdi Məsimli Şəfiqəm. Koronavirusun bütün həyatı dayandırdığı bir zamanda bizim dərslərimiz yüksək keyfiyyətli və onlayn bir şəkildə davam edir. Bu şəraiti bizə yaratdığınız üçün rəhbərliyə və başda Mina xanım olmaqla bütün əziz müəllimlərimizə təşəkkür edirik. Günlərdə bizə əl çatmaz görünən təhsil bizim üçün adi bir hala çevrilmişdir. Haqqımız ödənilməz və danılmazdır. Əziz, mehriban və zəhmətkeş müəllimlərimiz, sizinlə fəxr edirik. Salam, mən Həsinova Mehriban. Bakı Modern Təhsil Kompleksinin 8A1 sinifində təhsil alıram. Bildiyimiz kimi, bütün dünya koronavirüsdən mübarizə aparır. Bu mübarizə zamanı biz dərslərimizdən aralı qoymayan, ənənəvi dərslərimizi onlayn şəkildə davam elətdirən Bakı Modern Təhsil Kompleksinin direktoru Mina xanım Əliyevaya bütün fənn müəllimlərimə öz dərin minnətdarlığımı bildirirəm. Mən Bakı Modern Təhsil Kompleksinin 8A1 sinif şagirdi Hüseynəli Zöhrə hər birinizi salamlayıram. İlk növbədə bəşəriyyəti bütün dünya ölkələrində öz cənginə almış COVID-19 infeksiyasından tezliklə qurtulmasını arzu edirəm. Dünya ölkələrinin, eləcə də Respublikamızın bu çətin və ağır vəziyyətində Bakı Modern Təhsil Kompleksi öz fəaliyyətinə onlayn sistemlə davam etmiş, bütün şagirdlərini onlayn tədrisdə təmin etmişdir. Məhz buna görə də Bakı Modern Təhsil Kompleksinin rəhbərliyinə və bütün müəllim heyətinə həm öz, həm də sinif yoldaşlarım adından təşəkkürümü bildirirəm. Hamıya salam, mən Bakı Modern Təhsil Kompleksinin 8-ci sinif şagirdi Sevda Tuncay. Və artıq hamımıza məlum olduğu kimi dünyanın iflic olmasına səbəb olan koronavirus səbəbiylə məktəblər də öz fəaliyyətini dayandırıblar. Lakin Bakı Modern Təhsil Kompleksi bizim təhsildən geri qalmamağımız üçün bizə hər cür şərait yaradır və bizdə onlayn dərslər fəaliyyət göstərir. Onlayn dərslər normal dərslərin qaydası ilə davam edir, heç bir problem yoxdur. Və mən buna görə də başda Mina xanım olmaqla bütün Bakı Modern Təhsil Kompleksinin müəllimlər kollektivinə öz və sinifimin adından dərin minnətdarlığımızı bildirirəm. Evdə qalın, təhsildən qalın. Mən Bakı Modern Təhsil Kompleksi 8A1 sinif şagirdi Məmmədova Jale. Bugün fəvqəladə vəziyyətlə əlaqədar olaraq ölkəmizdə baş verən durğunluğa baxmayaraq, təhsilimizə əvvəlki fazada davam etdirmək üçün geniş şərait yaratmış olan Bakı Modern Təhsil Kompleksi başda müdiriyyət rəisi olmaqla bütün müəllim kollektivimizə təşəkkürümüzü bildiririk. Amiya salam, mən Bakı Modern Təhsil Kompleksinin 8-ci sinif şagirdi Hacıyevan hocam. Koronavirus pandemiyasının səbəbiylə məktəbə getirilir. Onun üçün də dərslərimiz qismət təhsili ilə əvəz olunur. Müəllimlərimiz çox salatlıdır. Onlar istəmirlər ki, dərslərimiz nədən yarım çox qalar. Buna görə də onlar çalışırlar ki, dərsləri bizi daha yaxşı verir səsinlə. Sinif yoldaşlarımız deyilir, dərsləri diqqətlə qulaq asırıq, qalazını qeydləri götürürük. Məktəbimizdə hər bir şagirdə xüsusi diqqətlə yanaşırlar. Hər bir şagirdə özünün bir hesabı var. Hansı ki bu hesablar portala gidip ev tapışıqlarına götürürlər. Bizim sinif rəhbərimiz Zima müəllimin də disla təhsildir. Bizə ciddi nəzərə getirir. Bizə bu şərait yaratdığına görə Bakı Modern Təhsil Kompleksinin direktoru Mina xanım və bizə dərs keçən bütün müəllimlərə təşəkkür edirəm. Mən Məhəmməd İsmailzadə, Bakı Modern Təhsil Kompleksinin 8A1 sinifində təhsil alıram.
Karantin müddəti başladıqdan sonra biz dərslərimizi onlayn şəkildə davam etdiririk. Mən buna görə başda Mina xanım Əliyeva olmaqla bütün müəllimlərimə təşəkkür edirəm. Salam, mən Bakı Modern Təhsil Kompleksində təhsil alıram. Mən öz minnətdarlığımı rəhbərliyə bildirmək istəyirdim. Çünki bizi bu günlərdə dəstək olur və bizə dərsdən geri qalmamağa kömək edirlər. Onlara çox minnətdarım və müəllimlərə də təşəkkür etmək istəyirəm.